Türk dünyası Qədim Novruzu birlikdə qeyd edir. Bir qədər sonra Ankara'nın ən müasir salonlarından birində möhtəşəm konsert proqramı başlayacaq. Konsert 15 ölkədən 350 sənətçini bir araya gətirib. Günümüze uzanan birliğimizi Özbekistan, Kazakistan, Kırgızistan, hemçinin Rusya Federasiyasının Türk subyektlerinden gelen sənətçilerin musiqi ve rəqs kompozisiyaları səhnədə bir-birini əvəzləyirdi. Proqram Türk milletinin qədim ve zengin mədəniyyətinə qısa ekskurs karakteri daşıyırdı. Konsert programına Moldova, Bulgaristan, Serbiya sənətçilərinin çıxışları da daxil edilmişdi. Səhnə Azərbaycan incəsənət ustalarının ixtiyarına verildikdə isə salonda xüsusi bir canlanma yaşandı. Muğam qrupumuz və Cəngi rəqs ansamblının çıxışı tamaşaçılar tərəfindən böyük maraq və rəğbətlə qarşılandı. Çox gözəl duyğular içərisindəyiz və əlbəttə çox qüruruyuq ki, biz ikinci Novruzdur ki artıq işğaldan azad olunmuş torpaqlarımızda, Qarabağ torpaqlarında Novruz atəşini yandırırıq. Ona görə vətənimiz, devlətimiz, Türk devləti güclü olsun, qüdrətli olsun, sağlıqlı, gözəl bir il, sülh dolu bir il dünyaya arzu edirəm. Bizim tabii dini və milli bayramlarımızın ötəsində Türk dünyasının kaynaştığı, birbirine kenetlendiği, kardeşlik duygularının gerçekten tavan yaptığı bir dönem, bir anı yaşıyoruz. Bilhassa bu Türk soyunda bu konuda çok büyük katkısı oluyor her sene olduğu gibi. Ama bu sene önceki senelere göre de çok daha üst seviyelere çıkardı. Bayram konserti, iştirakçı ölkələrin bayraqlarının salona getirilmesi ve Novruz xonçalarının təqdim edilmesiyle yekunlaşdı. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara.